Şuşa şəhər icra hakimiyyətinin başçısı Bayram Səfərovun keçirdiyi tenderlərin bir qismini oğlu udub. Bu barədə məlumatı araşdırmaçı jurnalist Cavanşir Həsənli paylaşıb. Jurnalistin sözlərinə görə Şuşa işğaldan azad olunduqdan sonra 2021-ci ildə Bayram Səfərov 3 lot üzrə dövlət sifarişini oğlu Rufis Səfərova məxsus Kəkli Məhdud Məsuliyyətli Cəmiyyətinə verib. Yəni Şuşa azad olandan sonra oğlunu qalib elan edib. Dövlət sifarişini dana bastırması kimi kəkli kötü da vurub, təndir arası yemək necədir? Cənablar, yiyəndə ağzınızı heç olmasa salfetka ilə silin deyə jurnalist paylaşımında bildirib.